Mən Hüseynov Səbuhi, Azərbaycan Respublikası Prezidenti yanında dövlət qulluğu məsələləri üzrə komissiyada beynəlxalq əlaqələr şöbəsində baş məsləhətçi olaraq çalışmışam və Azərbaycan Respublikasında dövlət qulluğu imtahanlarına müraciət edən namizədləri hazırlaşdırmağa başlamışam. Dövlət qulluğu imtahanı nədir? Dövlət qulluğu imtahanı Azərbaycan Respublikası Mərkəzi İcra Hakimiyyəti orqanlarına, yəni nazirliklərə, komitələrə, komissiyalara işə qəbul olmaq üçün nəzərdə tutulmuş imtahandır. Bunu Dövlət İmtahan Mərkəzi həyata keçirir və bu imtahan üçün 4 fən bloku nəzərdə tutulub. Qanunvericilik, məntiq, informatika və Azərbaycan dili. Və ikinci mərhələsində isə müsahibə mərhələsidir. Hər iki mərhələyə bizdə hazırlıq həyata keçirilir.